Salam yoldaşlar, hər vaxtınız xeyir olsun. Mən müəllim hazırlıq mərkəzinin Azərbaycan dil ədəbiyyat müəllimi Eyvaz müəllim. Bu gün sizlərə müstəqillik dövrü Azərbaycan ədəbiyyatına yeni əlavə olunan Mahirə xanımın Ana dilim şeiri haqqında danışacağam. Şeir haqqında ümumi məlumat verəcəm, sonra şeirin məzmun, forma, bəndlərin təhlili və şeiri başqa hansı əsərlərlə analogiya eləmək olar və inan ki, bu cür təhlillər demək olar ki, heç bir vəsaitdə yoxdur. Şeirlərin əlaqələnməsi, əsərin analogiyası və s. və ilaxır. Belə, başlayaq nəyə? Şeir yeni dövr Azərbaycan ədəbiyyatına aid nümunədir. Doğma dilimizin gözəlliyi və təbliğinə həsr olunubdur. Şeir oxuduqca dilimizin qədimliyi, onun tarixi, keçmişinin olması ilə bağlı fikirlərin ifadəsinə rast gəlinir. Müəllifin dilimizə özünə məxsus yanaşması ilə seçilən şeirin bədii cəhətdən də məharətlə işlənmişdir. Yəni şeirdə bədii təsvir ifadə vasitələri, obrazlıq, emosionallıq daha çoxdur. Gəlin baxaq məzmun xüsusiyyətlərinə. Mövzusu nədir? Ana dilimiz, doğma dilimiz. İdeyası ana dilimizin tarixi qədimdir. O bizə dədə-babamızın qoyduğu ən dəyərli mirasdır. Belə hesab edə bilərik. Əsərdəki problem isə dilimizin tarixi qədimliyinin təbliğinin zəruriliyi. Yəni biz bunu doğru düzgün təbliğ eləmirik. Yəni problemlərimiz var bununla bağlı. Şeirin bədii xüsusiyyətlərinə baxaq. Şeir heca vəznində lirik növdə yazılıb. Təbii ki, bu şeirdirsə lirik növdə yazılacaqdır. Şeir vahidi bənddir. Hər bənddə 5 misra var. Şeir hər misrasında 12 heca var. Şeirin qafiyə quruluşu görürsünüz 3A, 2B, 3C, 2B. Şeir rədiflə adlandırılmışdır. Şeirin rədifi ana dilim ifadəsidir elə. Şeirdə ümumi rədif olsa da hər bənddə ayrıca bir rədif də mövcuddur fikri yanlışdır. Çünki şeirdə bir adda rədif olur da. Yəni şeirdə müxtəlif adlı rədif olmaz axı. Rədifin yeri həmişə nə demişik? Sabitdir. Yəni sərbəst deyil. Şeir tərənnüm əsasında yazılmışdır. Baxaq, şeirin bəndlər və onların ümumi məzmunu. Bu dünyanın yaşı qədər tarixim var. Sonu qədər, başı qədər tarixim var. Dağı qədər, daşı qədər tarixim var. Ha baş vursam bitməz qatı, ana dilim, dədəm, babam, amanatı. Ana dilim. Görürsünüz, qatı, amanatı bunlar qafiyə və bundan sonra gələn ana dilim ifadəsi isə rədif. Və baxaq görək nə deyir ümumiyyətlə. Ana dilimizin qədimliyinin tərənnüm edildiyi bənddə onun yaşı, dünyanın yaşı ilə bir tutulur. Müəllif ana dilimizi dünyanın özü ilə eyni yaşda hesab edir. Yəni dilimiz elə dünya ilə bir yaranmış və bu günə qədər yaşamışdır. Sonrakı misralarda bunu sübut edir. Dünyanın dağı, daşı qədər tarixi olan dilimizin qatları sonsuzdur. O bizə ulu babalarımızdan qalan mirasdır. Uçsuz qıpçaq çöllərində havalandım. Qədim Oğuz ellərində havalandım. Qopuzumun tellərində havalandım. Sənlə atdım qaramatı, ana dilim. Dədəm, babam, amanatı, ana dilim. Görürsünüz, qaramatı, amanatı bunlar qafiyə və ana dilim sözü rədif. Lirik qəhrəman fikrincə, dilimiz Qıpçaq çöllərindən gəlmişdir. Yəni, dilimizin qədimliyi ilə yanaşı, geniş coğrafiyaya yayılması da xatırladır. Dastanlarımızın bu dildə yarandığına işarə edilir. Oğuzlardan bizə qalan dilimiz həm qədim musiqi aləti olan qopuzda ifadə edilən mahnıların da dili sayılır. Zülmətdən, qaranlıqdan çıxmağı yardım edən doğma dilimiz yenə də əmanət hesab edilir. Yurt yaratdı, xalqım ev eşik oldun. Laylalarla ruhumuza beşik oldun. Dünyamızın sərhəddində keşiş oldun. Millət etdin el altı, ana dilim, dədəm babam amanatı, ana dilim. Bu bənddə də dilin xalqın həyatındakı rolu toxunulur. Yəni dil xalqın, millətin varlığında böyük bir pay sahibidir. Xalqı xalq edən, ona yurt yaradan, el-elat millətə çevirən məhz onun dilidir. Analarımızın laylalarında yaşayan, sərhəd keşişçisi dilimizin, xalqımızın xalq kimi formalaşmasında böyük əhəmiyyətə malik olmuşdur. Nizaminin hikmətini sən yaratdın. Nəsiminin qüdrətini sən yaratdın. Füzulinin fitrətini sən yaratdın. Hikmət dolu söz büsatı ana dilim, dədəm babam amanatı, ana dilim. Lirik qəhrəman qeyd edir ki, Nizaminin hikməti, Nəsiminin qüdrəti, Füzulinin fitrəti də bu dillə yaranmışdır.
Onlar bu dərəcədə güclü qüdrətə malik olması da dilimizin gücü ilə bağlıdır. Çünki ana dilimiz hikmət doludur. Ondan istifadə edən qüdrətli olmuşlar. İndi sonra mən bəzi analogiyalar edəcəm. Yasaların kəm-fürsətə ox olacaq, yadlar səndə əriyəcək, yox olacaq. Azərbaycan, Heydər baba çox olacaq. Onlar övlad hesabatı ana dilim, dədəm babam əmanatı ana dilim. Dilimizin qaydaları ondan sui-istifadə etmək istəyənlər üçün mane olacağını bildirən şair yad sözlərin də bir gün azalacağını, yox olacağını düşünür. Yəni dilimizin qaydaları möhkəmdir, zəif cəhətləri yoxdur. Azərbaycan, Heydər baba kimi əsərlər hələ çox yazılacaq. Azərbaycan, Heydər baba, yəni çox olacaq. Qeyd edən şair onları övladlara böyük hesabat belə deyək də hesab edir. Və burada Heydər baba o ana dilimizdə yazılıb axı Azərbaycandır, Heydər baba. Bunlar bizim öz ana dilimizdə yazılmasını deyir ki, yəni bizim ana dilində yazılan əsərlər hələ gen bol olacaq. Və şeirdə işlənən nə? Ha baş vursam bitməz qatı ana dilim, bu mübaliğə var. Yasaların kəm-fürsət ox olacaq, ox kimi olacaq. Mükəmməl təşbihdir. Sonu qədər, başı qədər tarixim var. Sonra olacaq ifadələr var ya burada. Bunların özü də təkrirdir. Dünyamızın sərhəddində keşiş oldun. Dil dünyanın sərhəddində keşiş ola bilərmi? Yox, bu metafordur. Şeirlə bağlı diqqət edilməli məqamlar nədir? Şeirdə bir sıra klassik şairlərin adları çəkilmiş: Nizami, Füzuli, Nəsimi. Biz başqa hansı əsərlərdə Nizaminin, Füzulinin, Nəsiminin adı çəkilib? Onları rəyə qeyd eləyək. Mən demirəm. Şeirdə kədərli məqamlara yer verilməmişdir. Nikbin ruhdadır. Gələcəyə belə deyək də daha inanclıdır və çünki tərənnüm əsasındadır. Şeirdə dilimizin yaradılan söz sənəti nümunələrinin adı çəkilmişdir. Azərbaycan Səməd Vurğun Azərbaycan şeiri və həmçinin Heydər baba Məhəmməd Hüseyn şeiri. Şeirdə dilimizin qədimliyi Kitab Dədə Qorqud dastanı ilə bağlanır, lakin bu dastanın əsərdə adı çəkilmir. O qopuz ifadəsi çəkilir. Yəni Dədə Qorqud dastanının adı çəkilmir. Şeirdə müəllifin adına rast gəlinmir. Şeirdə yer adları yoxdur. Şeirdəki bütün fikirlər dilimizin qədimliyinin sübutuna xidmət edir. Mövzu cəhətdən oxşar da nə? Türkün dili, Layləm mənim, Nərəm mənim, Xəlil Rza Ulu Türküm. Ümumiyyətlə dilimizlə bağlı başqa hansı əsərlərdə biz məqamlar görürük, onları da rəyə qeyd edərik. Gəlin bir müqayisəli təhlillər hissəsinə baxaq. Əruz vəznində beytlər şəklində yazılıb Türkün dili. Şeir dilə qadağa qoyulmasına etiraz olaraq yazılmışdır. Şair təkcə dili tərənnüm etməklə kifayətlənməmişdir. Onun qadağan olunmasına da etiraz etmişdir. Şairin fikrincə şair olmaq üçün gərək şair də olasan. Şeirdə bir sıra atalar, söz və məsələlər yer almışdır. Ana dilimizdə isə heca vəznində bəndlər şəklində yazılıb. Şeirdə ana dilimizin ulu babalarının əmanəti hesab edilir. Şeirdə dilimizin tarixiliyindən bəhs edilir və s. Və ortaq cəhət ana dilimizə həsr olunur. Müəllif ana dilimizə yüksək dəyər verir. Dilimizin yaranan nümunələr belə deyək də dəyərli hesab edilir. Bunlar şeirdə göstərilən, yəni hər ikisi üçün ortaq cəhət kimi hesab etmək olar. Bu da belə. Ümid edirəm ki, faydalı oldu.